Erdoğan'la Paşinyan arasında her görüş Ermənistan dövlətçiliği üçün çox baha başa gəlir. Bu fikir mətbuatı açıqlamasında anti-Azərbaycan mövqeyi ilə fərqlənən politoloq Dünyanın Motivasyon səsləndirib. Onun sözlərinə görə hazırda Ankara'nın əsas şərti Zəngəzur dəhlizi üzərində nəzarəti ələ almaqdır. Paşinyan Ermənistanın təhlükəsizliyinə Vaşinqtondan zəmanət almadan Türkiyə ilə açıq şəkildə razılığa gələ bilir. Politoloq qeyd edib ki, Dövlət Departamenti İrəvan və Bakı arasında sülh sazişinin COP29-dan əvvəl və ya COP29 zamanı imzalanması ilə bağlı məsuliyyətdən faktiki olaraq imtina edib. Amerika Birləşmiş Ştatları deyir ki, qoy tərəflər özləri öz aralarında razılıq əldə etsinlər. Öz-özünə danışıqlar isə həm Bakı, həm də Ankaranın tələblərini yerinə yetirmək deməkdir. Bunu Paşinyan, Qniyə Sanusyanı, dəhlizin infrastrukturuna cavabdeh olan Türkiyəli nazir Uraloğlu ilə görüşə göndərmək deyilir.